Ermənistanın baş naziri Nikol Paşinyanın Çex Respublikasının baş naziri ilə birgə mətbuat konfransında ölkəmizin Azərbaycan-Ermənistan sərhədində nəzarət buraxılış məntəqəsi təsis etməsi, həvələ guya Azərbaycanın Ermənistanla sərhəddə vəziyyəti gərginləşdirməsi, Qarabağ bölgəsində humanitar böhran yaratdığı ilə bağlı dəfələrlə səsləndirdiyi cəfəng ittihamları qətiyyətlə radd edirik. Xarici İşlər Nazirliyinin açıqlamasında belə qeyd edilir, bildirilib ki, Azərbaycanın öz suveren ərazisində yaratdığı və erməni sakinlərin artıq şəffaf şəkildə hər kə istiqamətdə keçməyə başla Laçın tərəfindən nəzarət buraxılış məntəqəsini təsis etməsi məsələsinə hər hansı bir şər qəbul edilməzdir. Ermənistan tərəfi Azərbaycanın daxili işlərinə qarışmağa və uzun illər ərzində Azərbaycana qarşı həyata keçirdiyi təcavüzkâr siyasətə son qoymalıdır. Dırnaqarası etnik təmizləmə barədə baş nazirin cəfəng fikirlərinə gəldikdə isə tarix boyu Azərbaycanlılara qarşı xüsusi qəddarlıqla kütləvi qırğınlar, deportasiyalar siyasətinin əməllərinin etiraf edilməsi və üzrxahlıq dilənməsi əvəzinə Azərbaycanı belə əməllərdə təqsirləndirmək tarixdən dərs çıxarmamğın göstəricisidir. Ermənistan tərəfinin Türs sazişi üzrə danışıqların davam etdiyi bir vaxtda bu kimi bəyanatlarla çıxış etməsi sülhə xidmət etmir deyə Xarici İşlər Nazirliyinin açıqlamasında qeyd olundu.